Bu Şimşaddır. Şimşadın 22 yaşı var. Şimşad boş vaxtlarında yaşayır. Çünki onun bütün vaxtı boşdur. İki böyük arzusu var. Biri hər kəs tərəfindən tanınmaqdır. Digəri isə hər kəs tərəfindən yaxşı tanınmaqdır. Xəyanəti bağışlamır, yalanı sevmir. Çünki hər dəfə yalan danışanda üstü açılır. Mütaliə eləməyi sevir. Sonuncu oxuduğu kitab Yol Hərəkəti Qaydalarıdır. Arka Sokaklar serialına iki dəfə başdan axıra baxmaqla rekord göstəriciyə sahibdir. Rus sözlərini başa düşməsə də cümlələrində istifadə etməyi sevir. Miningit olmasın deyə heç vaxt çimib çıxmır. Dost sözü bir hecalıdır deyə cəmi bir dostu var. Əlqərəz. Bu isə Əlqərəzdir. 22 yaşın içindədir. Bürcü xərçəng, yüksələn bürcü isə əkizlərdir. Ona görə bəzi qərarlar verməkdə çətinlik çəkir. Tez-tez fikir dəyişə bilir. Q hərfini Q hərfi ilə dəyişməyi sevir. Bu onun danışığında da hiss olunur. Əlqərəzin də arzuları var. Biri Şümşad kimi tanınmış olmaq, digəri isə varlı qızla evlənməkdir. Çünki o inanır ki, qızın atası çağırıb yanına şirkətləri ona verəcək işlətməyə. Futbolu sevsə də futboldan bildiyi yeganə qayda, yerdə ruka yoxdur qaydasıdır. Bir ara mərc oyunlarına qurşanan Əlqərəz, Pablo Escobar'dan daha çox pul yandırdığı üçün bir dəfəlik tövbə edib. Yaxın dostu kimi o da mütaliə eləməyi sevir. Hətta o qədər kitab oxumağı sevir ki, artıq bütün adların mənasını bilir. Həm də bu iki dostu birləşdirən bir məqsəd var. Trend. Şübi, ay Şübi. Hə. Onsuz bekarçılıqda gəsən bir də sual verim. A, sən mənə bekarçılığa görə sual versən var, abrat. Gələk, ömür boyu mənə dayanmadan sual verirsən də sən. Yaxşı, daca bir də sual verim. Hələ ver, də ver. Bu dəqiqə kimin yerində olmaq istəyirsən, amma kişi kimi cavab ver. Bir dəqiqə, qaqaş. Evdə olmaq istəyirəm sən kondisionerin altında, bax belə qulağıma kimi vursun da kondisioner, ləzzətdir. Şimdi mən sənə şəxs deyirəm, sən mədisən kondisioner, adam adı çək, fərd, şəxsiyyət. Aa, şey var ha, Irina Shayker. Bəh, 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 bəh. O yerin olmaq istəyirəm. Salamatçılıqdır, kişi kimi düzünü dinən. Nə oldu be? Irina Shayk deyirsən, nəsə problem var? Ama sən xəstəsən, yəni bir dəqiqə adadan da başa düşürsən, dənizdad. O girir çimir istəyəndə zaqar alır, ha belə həyatda. Adada idi, elə Ronaldo onu deyərdim, nə Ronaldo da adadadır. Görsən, deyirəm, nəsə olub da problem var. Düzdür, bir yerdə dövlər, amma o da adadadır. Ali, yox, Ronaldo indi futbol oynayır da 3 gündən bir. Mənim axotum var, özü də o bizəndə Juventus oynayır. Qardaşında bir dənə ağ qara var, o da Karvan. Forza Karvan. Karvana dəymə. Sən bəs kimin yerində olmaq istəyirsən? Bu Pike var, Arvadı Shakira Barcelona'da oynayan futbolçu. Ben onun yerində olmaq istəyirəm. Niyə? Qardaşım, bu qazandığı şeyləri sənə deyirəm, qatdalayıram barmağımı bax. Adamın 33 yaşı var, Çempionlar Liqasını qazanıb, Avrokuboku qazanıb, dünya çempionu olub. Özü o adam yatanda səhər kimi, məhər kimi fikirləşmir, başını qoydu yastığa yatdı. Sekunda. Sekunda, özü pıl da evet, zibil kimi. Arzusuz adı yoxdur. Amma fəsota ki, hər şey pulun başındadır, əbrət. Təkcə indi başında da öldəm də ayağındadır. Bəsdir, dala. Dedim, indi bir zarar. Hə, dedim, indi bir. Amma sənə bir söz deyim. Deyim sənə bir söz. Təkcə pulla yox, gərək məşhur dolasan. Məşhur adamlara bax, yanlarında qızlar var. Niyə var məşhur dolar? Hə, ikisi bir şeydir, hə? Tamamlayır, ikisi bir-birini tamamlayır. Biz də məşhur olaq da. Olaq yaman necə? Bakaq Paloşuna vidimiz fasonumuz var, divizyonumuzdakı yerində. Ola bir dənə video çəkək, fiso da. Nə video çəkəcəyik? Ola bir dənə video çəkirik, içində də 3-4 dənə şutqat uluyuruq. A, trend belindədir. İndi belində döl, bəlkə çiynindədir. Ha, bəsdir də, deyirəm sənə. İndi demə zarafat eləyim də. Hə, dedim zarafat eləyim də. Video çəkmək lazım, məşhur olmaq lazım. Alik dör o. Alik! Bura gəl. Ala, sigaret sat istəmirik, gəl bura. Etdiq, dəyiş etdiq. Amma bu bilər ha. Bu bəlkə də bizə kömək elədi. Alik, salam. Salamlaş. İndi, Alik, biz burada ağzı günə durmaqla bizdən bir şey çıxmaq. Şümi, buna başa sal ki, biz məşhurlaşmaq istəyirik. Alik, biz məşhurlaşmaq istəyirik, video çəkib. Neyiniyək? Video çəkin, nə? Görsən, Alik, mən sənə dedim, bu bilir. Alik, nə video çəkək?
Ne video çekeyim? TikTok çekeyim, en rahatı. TikTok? TikTok'a koy davay das fidan ya. Bunu ehtiramla intiqam çekdi de, biz tezden çekek. Ala o da öyle. Ha, nedir TikTok? Bilmirsən TikTok nedir? TikTok nedir de görək? Savadsız deyir. Neydi TikTok? TikTok programdır, yükləyirsən 15 saniye, 30 saniye video çektin, koyu partladır. Yani zibil de çeksen partlayacak da bu. Yani zibil deyir bu çeşe koyu partlasın da. Şimdi quşlama. Zarafat edersin. Ha, zarafatça dedi. Alik, bizə kömək eləyərsən. Ne kömək? Çekmek lazımdı. Telefon var sende. Var. TikTok var orada. Yükleyir de problem değil. Öde şu da. Onda cideydi ha. Cideydi. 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 O şimdi TikTok çekecek. Alik, bu nedir taxtuz? Mikrofondur. Şimdi ne olur? Ben sifətindən yine zəhri mar yağır. Bir yanda bir deyim, bir deki basım sonra ara tələssən. Ha, söpür. Sayıram. Həzanlayam. 2, 1, başla. Şimdi ne olur? Ben yine zəhri mar yağır sifətindən. Biraz gül də. Sertem de burad. Karantin rejimi kimi. Alan çayın çayın çayın. Fay fay fay. Zayın zayın zayın. Kayın kayın kayın. Alındı. Abi, mahnı olsa koyacağım. Sen niye mahnı okuyorsan ki? Mahnı ben okudum. Hiç açtım. Daha tezden. Şimdi bir de çaşma. Bir tane de say da. 3, 2, 1, başla. Şimdi ne oldu be, yine sifətindən zəhri mar yağır. Biraz gül de. Sertem de brat. Karantin rejimi kimi. Мне злой походка, это крутой походка. Алла это мой походка, Азербайджан. Все. Все. Allah hələ ki dayan da, hiç oğlansın, o geyinim de la. Mən ne edim şimdi? Oğlum tələsirsən, ne həmşə tələsirsən? Səhv elədi yine, məni, sən səhv geyindin. Geyin məmşə, məni geyin. Geyin de, ha, geyin. Qaç, saxla onu gözlə de la. Gözlə de, qaç. Gözlə de. Yaxşıdır. Axırıncı çəkilişdir. Bir də buna deyirsiniz, so. Bir də ki, abunə olmağı deməyi unutmayın. Yaxşı, yaxşı. Başlayayım mən. Başla, başla. Hə. Kameraya baxır ama, sən də kameraya bax. Dostlar, biz bugün başladık təzə videolarımıza. Bu abunə idi. Bəli. Bizi tapmaq istəyirsinizsə, Elgerez və Sumsad yazın, abunə olun, partlayışlar gələcək. Biz başladık, çəkirik. Yaxşı alındı. Burdan çıxacaq, abunə olun. Da qurtardı. Sağ. Acıdım yemin, bu nədir yala? Yaxşıdır. Bunu neyim? Çempionlar Liqası. Dünya Kubakı. Bunu ehtiramla intiqam çekdi de, biz tezden çekek. Burası gülmeli sana. Tezden ne dedi? Tamam. Çempionlar Ligasını götürüb, Dünya Kubokunu götürüb, Avropa Ligası Kubokunu götürüb, hə? Her şeyi de oynayıb. La bir tane video çekeyim, içinde de bir tane 3-4 tane şutka. Ama şu ki, brat, her şey məşhurluğun başında deyil. Onu mən deməliyəm, sabır, tələsmə. Onu mən deyəcəm sənə. Ay, sağ ol. TikTok'a koy, davay. Davay. TikTok? TikTok'a koy, davay. 1, 2, 3. Vsə, davay. Yaxşı, məndən başlayırıq. Davay. 1, 2, 3. TikTok? Alik, bu nədir taxtuz? Mikrofondur. Şimdi ne oldu be sifətin? Bir yanda basın. Bir dənə, davam. Şimdi. Şimdi neyse. Şimdi.